Salam, əleykə. Öncə təşəkkürümü bildirirəm sualınız üçün. Doğrudan da bu saatda bir çox insanlar təlaş içindədir. Çox ağır bir qəza olubdu, belə deyərdim. Klubda baş verən hadisə bir çox insanları sarsıdıbdı və hətta Aysə xanımla bağlı çox narahatçılıqlar var. Mənə çox suallar gəlir. Deyirlər ki, necə olacaq, necə görsün. Təbii ki, yaxşı bilən Allahdır, Uca Rəbbimizdir. Mən bir ekstremist kimi öncə gördüyü kimi bunu hiss edirəm ki, görürəm ki, Aysə xanımda qaranlıqlı yollar, ölüm, itim görmürəm. Düzdür, saç və əl ayaq yanıqları görürəm. Çox yaman ki, bir tərəfli yanıq daha çoxdur, əzinlik çoxdur. Və ən əsası isə, yəni üzümü nə keçmiş qorxular olacaq, bir müddət təlaş sarsıntı içində olacaq. Bu davamlı olaraq gedəcək bir neçə ay. Amma ki, yaxın bir müddətdə 3 gün, 4 gün çəkər çəkməz, üşə yaxşılığa doğru gedəcək, Əsir xanımla bağlı şəhət xəbərimizi işləyəcəyin durumunda düzənliklər olacaq. Amma başqa orada olan şəxslərdə, düzdür, hal-hazırda deyə bilək 20-30 nəfər də şişirdirib, 20-30 nəfər deyil, ölən var. Amma ki, yaxın müddətlərdə yenə ölüm xəbəri işləyəcəyin, Aysel xanımın isə getdikcə durumu daha da yaxşı olacaq inşallah. Allah hər birinə kömək olsun, şəfa versin, inşallah ki, bir daha belə bir üzücü xəbər işitməyək.